Son günlerin esas gündem hadisesine çevrilen online ders zamanı bayrağı hörmetsizliği etmiş Bakı Devlet Üniversitesi'nin birinci kurs talebesi Perviz Məmmədov səhv etdiyini etiraf edib. Mexanika Riyaziyyat Fakültesinin talebesi online ders zamanı yaşlı müəllimə ve eləcə də bir neçə hafta əvvəl tutara karşı etdiyi hörmetsizliyinə görə üzr istəyib. Salam, mən Məhəmmədov Pərviz, Əli Pənahalı, Bakı Dövlət Üniversitesinin Mexanika Riyaziyyat Fakültesinin birinci kurs tələbəsiyəm. Bu yaxınlarda sosial şəbəkələrdə mənə çox, necə deyim, təsir edici bir videom paylaşıldı və orada bayrağa qarşı səhv bir hörmətsizlik etmişdim. Ona görə də yəni, bütün hər kəsdən, xalqımdan üzr istəyirəm. Yəni, müəlliməmin dərsini pozduğuna görə də yəni, o dərsimə... Yəni, müəllimə hörmətsizlik eləmişəm, yaşlı müəllim olub. Tutorumuza qarşı da hörmətsizlik eləmişdim, bir neçə həftə bundan qabaq, yəni ona qarşı da üzrümü istəyirəm. Yəni, demək istəyirəm ki, sosial şəbəkələrdə hər kəs yəni, qınayır. Bilmirəm, mənim tərəfimi saxlayırlar yoxsa yox, amma onlar öz reytingini qazanmaq istəyir. Xahiş edirəm, heç bir şey etməyin siz, daha da işi qəlizləşdirməsinə səbəb olursunuz. Yəni, mənim haqqımda, mənim barəmdə iş açılmasına səbəb olursunuz. Bunu Bakı Dövlətin Ağsaqqallar Şurası, xüsusi müəllimlər hər şeyi öz yerinə, öz qaydasına qoyur. Yəni, mənə görə də narahat olmayan, o reyting qazananlar da bu videoların yəni, silinməsini xahiş edirəm. Yəni, o videolar silinsin.